Boşanmalar özündən sonra bir çox problemlər bıraxır. Aliment, mülk davası və s. Bu siyahını uzatmaq olar. Fikrimcə, ən vaciblərindən biri uşaqla ünsiyyət hüququdur. Boşanmalardan sonra valideynlərin uşaqlarla ünsiyyət hüququ necə tənzimlənir? Qanunvericiliyi araşdırdıq. Boşanmalar zamanı həll edilməli məsələlərdən biri uşağın və yaxud uşaqların hansı valideynlə qalmasıdır. Bu, boşanma prosesinin mübahisəli məqamlarından biridir. Boşanan cütlük bir-birindən qisas almaq üçün uşaqdan vasitə kimi də istifadə edirlər bəzən. Bu mübahisəyə məhkəmə tərəfindən aydınlıq gətirildikdən sonra uşaqdan ayrı yaşayan valideynin onunla ünsiyyət hüququ yaranır. Bəzən isə biz bu hüququn pozulması halları ilə qarşılaşırıq. Ünsiyyətdə olmaqla bağlı daha çox məsələn məhkəmələrə müraciət olunur. Boşanmadan sonra uşaq yanında qalan tərəf əgər kimin yanında qalıbsa valideynlərdən birinin daha çox bu müşahidə olunur ki, bir çox məhkəmə qətnamələri ilə ananın yanında saxlanılır uşaq. Belə vəziyyətdə digər tərəfin, yəni digər valideynin hüququ var ünsiyyətə dair məhkəməyə müraciət eləsin. Valideynin hüququnun məhdudlaşdırılması ilə bağlı əsas yoxdursa, belə vəziyyətdə mütləq həmin o valideyn hüququ var ki, öz uşağı ilə, övladı ilə ünsiyyətdə olsun. Bəzən də valideynlər öz aralarındakı problemə uşağı da alət edərək ondan vasitə kimi istifadə edirlər. Bəs belə olan halda zərər çəkən valideynlər nə etməlidirlər? Uşaq ola bilər ki, gəlib desin ki, mən özüm istəmirəm. Valideynim deməyib, amma mən özüm istəmirəm digər valideynlər ünsiyyətdə olmaq. Belə vəziyyətdə icra məmuru bunu müəyyənləşdirə bilmir. Belə vəziyyətdə onu müəyyən etmək, aşkar etmək olmur ki, valideyn təsiri var, yoxsa yox. Valideyn təsirin olduğu halda qarşı tərəf iddia qaldıran, yəni ünsiyyətə dair iddia qaldıran tərəf uşağın, yəni kimin yanında saxlanılırsa ondan alınıb verilməsi məsələsini də artıq növbəti iddia kimi qoya bilər ki, qarşı tərəf təsir eləyir uşağa, bu səbəbdən də həmin məsələyə dair yenidən iddia qaldıra bilər ki, uşaq alınıb verilsin yanında olmayan tərəfə. Hər halda unutmamalıyıq ki, uşaqlar bizim gələcəyimizdir və onların cəmiyyətdə, ailədə xoşbəxt və anlaşma şəraitində böyüməsini təmin etmək bizim ən mühüm vəzifələrimizdəndir.